Nəqədi rayonu Biləcəri qəsəbəsi 5-ci şimal massivindəyik. Son 5 il ərzində ayda bir dəfə su verir. Yəni dəfələrlə aidiyyatı qurumlara hamısına müraciət etmişik. Heç bir bizim nə səsimizə səs verən yoxdur, nə bizi qəbul edən yoxdur. Burada 2 dənə su xətti gedirdi. O xətt ki, orada su yoxdur, biz həmin xəttdəyik. Bu bir xəttdən gəlin bizə sasok verin, özümüz çəkəyə gətirək, yaxşı. Onsuz da suyu öz vəsaitimizə çəkmişdik. Gəlib baxa da bilərlər, gedib kompüterdə də yoxlaya da bilərlər. Heç bir problem olmur bizim ödənişimizdə. İnsan yaşayışı üçün su lazımdır. Oradakı şükür Allah'a bizdə yoxdur. Ardısa 5-6 ildir bu vəziyyətdəyik. Həyata baxanamıza bacaqla su daşıyırıq. Bizim xəttin o xəttin arasında 3 metrədir. Gəlsinlər bu xəttə arasında keçirsinlər, o xəttə birləşdirsinlər də. Başqa bir şey istəmir ki. Bizdən ödəniş istəyirlər. Pulumuzu alırlar, suyumuzu versinlər də. Gedib şikayət edənlər bir gün verirlər. Təzdən kəsirlər, bir də gələr, yenə təzdən yığışıb gedəsin ora, təzdən suyu versinlər. Yəni bu da düzgün bir şey deyil. Neçə dəfə gedib deyilibdir. Deyilib, yəni gəlin edin, öz xərcimiz, özümüz yəni ödənişi eləyirik. Turbad nə deyil, özümüz xərcini çəkirik, prosto bizə bir dənə su verin. Bütün günü su ilə işləyirsən də. Səhər-səhər işə gedəndə əllərini də yumağa su tapmırlar. Uşaq məktəbə gedir, su yox. Nəm zafetkə ilə silinir. Nə qədər olar bu? Noçan altda qoymuşuq, suyu doldurmuşuq. İşlətmək üçün yağış suyu ancaq. Hər dəfə 50 manata gəlir. Hardan alım mən? Su olmuyor, olmuyor, çəkin də gətirir, qoyur. Su həyatdır, deyiblər. Susuz insan yaşaya bilməz. Amma burada yaşayan sakinlər susuz qalıblar.